Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Tanınmış aparıcı Zaur Baxşəliyev koronavirusa yoluxub. Ola yazır ki, bugün Zaurun əvəzinə bizim nəsən verilişində xanımı günah aparıcılıq edib. Bundan sonra Baxşəliyev efirə canlı bağlantı ilə qoşularaq izləyicilərini salamlayıb. O bildirib ki, 2 ildir özünü qoruyub və 3-cü doza vaksini vurdurub. Bir neçə gün öncə özümdə narahatlıq hiss etdim. Tez günaya zəng etdim ki, gedirəm evə, siz anam gilə gedin, orada qalın. O gündən tam izolyasiya olundum. Günay uşaqlarla birgə məndən ayrı qalır. Artıq bir neçə gündür ki, onları görüntülü zəngdə görə bilirəm. Covid testim də pozitiv çıxdı. Hər 3 doza vaksin olunduğuma görə yüngül keçirdirəm. Həkimlərlə məsləhətləşdik, analizlərə baxdılar, dedilər xəstəxanaya yerləşdirilməyinizə ehtiyac yoxdur. Bu da peyvəndin nəticəsidir. Özümə görə yox, başqalarını yoluxdurmamaq üçün dərhal izolyasiya olundum. Hər gün aktiv həyat tərzi keçirən bir insan kimi evdə oturmaq çətindir. Ailə üzvlərimi, ətrafımdakı insanları qorumaq üçün bunu etməliydim. Onu da qeyd edim ki, omikrona yoluxmamışam klassik koronavirusdur. Günay gözyaşı tökərək səni insanların duası qorudu deyə bildirib. Zaur isə onu təsəlli edərək möhkəm olmasını söyləyib.